Sumqayıt şəhərində sakinləri narahat edən məsələlərin yerində öyrənilməsi və mövcud problemlərin aradan qaldırılması üçün növbəti səyyar görüş keçirilib. Şəhərin İnşaatçılar qəsəbəsində yerləşən 9 nömrəli tam orta məktəbdə təşkil olunan görüşdə Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov, şəhər icra hakimiyyətinin məsul şəxsləri, idarə, müəssisə və təşkilatların rəhbərləri, şəhid ailələri, qazilər və şəhər sakinləri iştirak ediblər. Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov sakinləri qəbul edərək onları narahat edən məsələlərlə yaxından tanış olub, müraciət və təkliflərini dinləyib. Səyyar qəbulda sakinlərin sosial müdafiə, mənzil məişət şəraitinin yaxşılaşdırılması, məşğulluq və digər məsələlərlə əlaqədar problemlər dinlənilib. Vətəndaşların müraciətlərində qaldırılan məsələlərin böyük bir qismi yerindəcə həll olunub. Araşdırılmasına ehtiyac olan digər məsələlərin isə qanunvericiliyə uyğun operativ həlli üçün aidiyyatı qurumların rəhbərlərinə tapşırılaraq nəzarətə götürülüb. Qeyd edək ki, Sumqayıt şəhərində davamlı olaraq vətəndaşlarla görüşlər keçirilir. Onların müxtəlif məsələlərlə bağlı müraciətlərinin, ərizə və şikayətlərinin həll olunması üçün tədbirlər görülür. Rəhmiyyə Hüseynova, Şəmsdan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.